Adamların Eşyatı, Birinci Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 12, sual 3. Bu sualımızda gördüğümüz gibi cedvel verilmişti. Sualımız şekiller bölmesine aittir. Ve bu şekiller müəyyən bir cədvəlin içərisində təsvir olunmuşdur. Biz cədvəlimizə sətirlər üzrə baxmalıyıq, yəni bu istiqamətdə yanaşmalıyıq. Sütunlar üzrə də cədvəlimizə yanaşmaq olar, yəni bu misalda sətirlər üzrə yanaşırıq. Amma elə misallar da vardır ki, burada cədvələ bu istiqamətdə, yəni sütunlar üzrə yanaşmaq lazım olur. Yəni əgər istiqamət oxun, çəkdiyim oxun istiqamətindədirsə, bu o deməkdir ki, bizim 3 sətrimiz mövcuddur. Və biz ilk sətrimizdən başlayaq. Birinci sətrimizdə gördüyümüz kimi ilk xanamızda bir fiqur verilmişdir və ikinci xanadakı fiqur sanki bu fiqurun əksik olan hissəsidir, yəni bu fiquru tamamlayır. Məsələn, bu iki fiquru biz yan-yana çəksək, bu xanadakı fiqur əldə olunar. Yəni, gördüyümüz kimi birinci hissədə verilən fiqurun əksik hissəsi ikinci xanada tamamlanmışdır. İndi ikinci sətrə baxaq. Burada da yenə də eyni qaydada gördüyümüz kimi düzbucaqlıya oxşar bir fiqur verilmişdir, amma bu fiqurun müəyyən bir yeri yoxdur. Digər hissədə isə əksik olan hissə tamamlanmışdır və gördüyümüz kimi yenə də bu fiqur əldə olunmuşdur. Üçüncü sətirdə isə birinci xana suallı ifadə olunmuşdur, yəni boş buraxılmışdır. İkinci hissədə belə bir fiqur verilmişdir və bu fiqurda əski olan hissənin tamamlanması tələb olunur. Hətta bizə üçüncü xanada əski olan hissə də verilmişdir. Yəni, əslində çox sadədir. Biz sadəcə üçüncü xanadakı ilk təsviri birinci xanaya yazmalıyıq. Bəndlərdə baxırıq ki, A və C bəndində fərqli fiqurlar verilmişdir. Yəni, bizə lazım olan fiqur bu fiqurdur. Amma B bəndində fiqur qeyd edilən fiqurla eynilik təşkil edir, həmçinin bu fiquru tamamlayır. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.